Hoş gördük değerli izleyiciler. Bir şikayetçi bize müraciət edib, taksi fəaliyyəti ilə bağlı götürdükləri avtomobillərin özünə qalma şərti ilə sonra ortaya çıxan mübahisədə. Şikayetçinin adı Məmmədov Azər Aydınoğludur. Bütün rəsmi sənədləri də vardı, bizə təqdim edibdi. Soruşa bilərsiniz ki, bu mübahisə əslində hüquq mühafizə orqanlarında və yaxud da ki, məhkəmə instansiyalarında araşdırılmalıdır. Jurnalistika buna nə aidiyyatı var? Təbii ki, istənilən vətəndaşı biz dinləməliyik və bu araşdırmadan sonra biz hər iki tərəfi də dinləmişik. Biz də belə qənaətə gəldik ki, bu mübahisənin sonu hüquqi müstəvidə aydınlaşmalıdır. Çünki hər iki tərəf özünü haqlı sayır. Amma arqumentlər nədən ibarətdir? Bunları biz sizin diqqətinizə çatdıracağıq. Eyni zamanda bu mövzuya toxunmağımızın başlıca məqsədi ondan ibarətdir ki, analoji bənzər situasiyalara düşməmək üçün insanlar arasında bir maarifləndirmə aparaq. Çünki taksi fəaliyyəti ilə bağlı bu məhdudiyyətlər ortaya çıxandan sonra bizə bir 50-yə yaxın belə bir bənzər müraciətlər olub ki, bax belə bir şirkətlər var idi, şəxslər var idi, bizə icariyə taksini verdilər, gündəlik pul ödəyirdik, axırda bir bəhanə ilə taksiləri əlimizdən aldılar. Yəni bu ta qədim vaxtdan o Bakıya ilk taksilər gələndən belə bir problemləri mən araşdırmışam, o vaxt da olubdu. Yəni taksini verirlər, günlüksən, plan ödəyirsən. Məsələn, bəlli bir vaxt qoyurlar. 2 il ödəyirsən, gündə nə qədər, axırda sənə qalır. Amma vaxt azalanda sahibkar bir bəhanə ilə gedir, müqaviləni pozur, sonra başqasına verir və insan əli qalır göydə. Hər halda burada güzəş limitləri olmalıdır. İnsan da yıxıla bilər, xəstə ola bilər. Amma bu demək deyil ki, bu 2 ildirsə 1 il 10 ayın ödəyibdir, amma 2 ayını edə bilmirsə elə bəhanə edib onun əlindən maşını alasın. Deməli bu Azər, Məmmədov Azər iddia edir ki, o Bakı şəhərində hərbiçi, hərbi sıradan birində işləyən hərbiçi Süleymanov Ramal İlham oğlundan bir maşın götürüb, maşınları götürübdür. İki qardaşlar deyə bunlar, bir adındadır, birinin adı Süleymanov Ramin İlham oğludur. Yəni bu iki qardaşlar bu işlə məşğuldur. 6 dənə maşın götürüb. Prius və digərlərdir. 6 maşının ödənişi hər gün verilməlidir. Biz onların detallarına varmırıq. Çünki bunu araşdıran orqanlar araşdırsın. Yəni bunlar hamısını danışırlar ki, neçə manat idi, nə idi. Ən maraqlısı odur ki, baxın görün, bu boyda aborotu olan, bu boyda dövriyyəsi olan bir alver heç nədə rəsmiləşməyib. Yəni yalnız söz olaraq bir-birinə etibar etdilər, indi belə mübahisə çıxıbdır. Deməli, Azər iddia edir ki, maşınları götürəndən sonra 48.800 manat və axırıncı ödəniş 6.000 neçə yüzsə ayın, aprel ayında 4-cü ayda olubdur. Ümumən 50.000-dən artıq ödəniş edib bu qardaşlara və bu ödənişin müqabilində 2 maşının deməli, tam bağlanıqdır krediti. Yəni 2 maşın Azərin adına razılaşma üzrə keçməlidir, amma ada keçdilər. Və Azər də deyir, adıma keçilmədiklərinə görə ödənişi dayandırmışam. Bunu boynuna alır. Ödənişi dayandırmışam. Və mən soruşanda ki, bu məsələni niyə rəsmiləşdirməyibsiniz? O da dedi ki, mən səhv eləmişim, rəsmiləşdirməmişam və qeyd elədi ki, bu fəaliyyətdən qarşı tərəf heç bir vergi də ödəməyibdir. Təbii ki, rəsmiləşməyibsə vergi də ödəməyəcəkdir. Yəni, bu bir eyni zamanda vergidən yayılan fəaliyyətdir və heç bir sənədlə rəsmiləşməmiş bir əqddir. Deməli, burada bu mübahisə predmeti budur. Məmmədov Azər iddia edir ki, onun maşınları mütləq mənada özəlləşməlidir ki, o da ödənişi bərpa eləsin. Biz mən qeyd edim ki, burada bir Nərimanov Tural Çamandaroğlu adlı bir Qarabağ qazisi də var. Bizə o da müraciət elədi, yəni bu məsələ ilə bağlı və bildirdi ki, onun da bu qardaşlarla bağlı BMW markalı avtomobil götürübdür. Sürəndən sonra 1200 manat ödəyibdir hamısını, borca görə maşını götürüb deməli, etibarlı əməllər verib və əlindən alıblar. Eyni zamanda Məmmədov Azər qeyd edir ki, bu götürdüyü maşınlar əvvəl də kimdəsə olubdur, axırda bir bəhanə ilə o iddia edir, əlindən alıblar. Ondan da əlindən alıb veriblər buna. İndi mən bütün bunlara aydınlıq gətirmək üçün qarşı tərəf kimi o hərbiçi olan oğlan deməli
Ramal'la əlaqə saxladım, Süleymanov Ramal'la. Ramal bir sıra məsələləri təsdiqlədi, bəzilərinə isə özünə məxsus münasibət bildirdi. Ramal bildirdi ki, Azəri tanıyır, doğrudan da Azər ondan 6 dənə maşın götürübdü, doğrudan da 2 maşının pulu ödənilibdi, doğrudan da 48-50 min arasında, deyə dəqiq bilmirəm, o da təsdiq edir ki, ödəniş olubdu. Lakin bunların problemi onda çıxır ki, deyir, gətirsin, gecikən pulları ödəsin, sonradan başlayaq, 2 maşını kestim adına. Azər isə qeyd edir ki, mənə bu məsələdə şərt qoyula bilməz, çünki mən 2 dənə maşının pulunu tam ödəyib qutarmışam, o keçməlidir mənalıma, sonrasını söhbət edirəm. Yəni, bax, bilirsiniz, bax, belə bir qəribə situasiya yaradı. Mən bunu niyə deyirəm? Ona görə mən sizin nəzərinizə çatdırıram ki, bu cür məsələlər taksilərlə bağlı, xüsusilə də son dönəmdə bu qərar çıxandan sonra ciddi mübahisələr vardı. Çox ciddi mübahisələr vardı. Bu mübahisələrin kökündə duran məsələ odur ki, taksinin özünə qalma şərti ilə verirlər sürücülərə. Sürücülər yazıqlar işləyəndə, axırda da bax belə tutub əllərindən alırlar müxtəlif bəhanələrlə. İndi burada kimin haqlı, kimin haqsız olduğunu təbii ki, məhkəmə instansiyaları və yaxud da hüquq mühafizə orqanları bəlli edəcək. Çünki burada mülki məsələdir. Mən elə bilirəm ki, məhkəmədə baxılacaq bu işə və qarşı tərəfdə qeyd etdi ki, niyə o gedib media müraciət eləyir? Getsin məhkəməyə versin, düzgün adamdırsa. Yəni, Azər barəsində dedi. Təbii ki, biz media qurumu olaraq, görürsünüzmü, obyektivliyə söykənib, hər iki tərəfi dinlədik. Ən əsası, bizim burada qayəmiz, məqsədimiz odur ki, insanlarımız bu cür alverlərdə, bu cür əqdlərdə yazılmamış heç nə ilə əqd bağlamasınlar. Mütləq mənada, notarial qaydada təsdiq olunmuş müqavilə əsasında bu işləri görsünlər. Təşəkkür edirəm.